Kılığını sen yazarsın. Gerçi biz orada tutatma karşılığı yaratmışız. Ben ona sual verdim ki, sen haradaydın? Dün Nazirlər Kabinetinin kabağında Milli Məclisin aşağısına, o aşağı pləkanı, harada ki biz dayanmışdıq. Orada neçədə qalıbsan? Dedi, 4-ün yarısı. Mən o dün, mən 3-də çıxıb getmişəm evə. Sən harada görürsən məni? Orada abıçın. Danışdılar, amma o birisi polislərin heç bir şikayəti olmadı, heç kimdə bizi tanımadı. Bəs salam, abıçın o belə. Davam edir. Gələcək proseslərdə yəqin ki bir qərar çıxacaq. Bəzi vəsatətlərimiz var, sağ olsunlar, qəbul edilər. Məsələn, qandalla bağlı, qandalların əhatə dairəsinin bölünməsi, böyüməsi ilə, ərazinin böyüməsi ilə bağlı. Məsələn, əvvəllər ancaq Bakı şəhərində gəzə bilərdik. İndi Abşeron rayonuna da artıq gəzə bilirəm. Şəxsən mən öz vəsatətimlə bağlı vermişəm. Ancaq mənə bəlkə vəsatət veribsə onunla bağlı. Bir də başqa bir neçə nəfər yəni təqsirləndirilən şəxsə verib. Məsələn, onlar da qəbul olundu. Yəni pis deyil. Belə anlayıram ki, bu məhkəmə prosesi, yəni hadisələr belə başa düşürəm ki, o Milli Məclis hadisələrində, Milli Məclisə girdikdən sonra bəzi insanlar girib, deyək ki, məsələn 20 nəfər giribsə, polis artıq müdaxilə edib kütləni dağıtmağa başlayıb və insanlar nə baş verdiyini anlamayıblar orada. Anlamayıb panikaya düşüblər və orada panikaya düşüblər, polisə etiraz edirlər. Kimsə orada daş atıb, ya bu tuğ qatıb bilmirəm. Yəni onlar, nə polislər görüb onu, nə insanlar özləri o adamları tanıyırlar. Polislər də gəlirlər indi zərər çəkmiş kimi ifadə verirlər. Elə şikayətimiz yoxdur. Kütlədən bizə nəsə atıblar, biz onlarda görməmişik, xəbərimiz yoxdur, şikayətimiz də yoxdur. Yəni yüngül xəsarəti dərəcəsi müəyyən olunmayan xəsarətlərdir. Yüngül xəsarətlərdir. Ona görə ərizələrini yazırlar ki, şikayətimiz yoxdur, çıxıb gedirlər. Məsələlərlə bağlı yəni həbs olunmuşam. Keçən dəfə dediyim kimi, yəni prezidentə dəstək üçün, orduya dəstək üçün çıxmışıq. Heç nə haqsız, ədalətsiz yerə həbs olunmuşam. Yəni bunu da demək istəyirəm ki, arxivdə qalsın gələcəkdə nəsə özümü sığortalamaq üçün də. Yəni yaddaşda qalsın ki, mən bu günahları eləməmişəm. Cinayət, hansı maddələr ki, adıma tövsif olunub və bu maddələr üzrə məni həbs ediblər, heç birində mənim günahım yoxdur. Yəni həqiqətən heç bir fakt da qoyulmur ortaya ki, mən günahkaram, zərər çəkmiş yox, şahid yox və məni niyə tutublar, qəribədir də bilinmir. Zərər çəkmişlər dindirildi, sadəcə onlara zərər çəkmişlər dindirildi, onların da şikayəti yoxdur. Yəni, əvvəlki verdiyi ifadələrlə bugünkü məhkəmədə təsdiq olundu ki, heç bir şikayətləri yoxdur. Yəni, hadisə barəsində də az məlumatlıdır, yalnız prokurorluğun verdiyi məlumatlara əsaslanıb danışırlar məhkəmədə. Özləri ifadələrində bu açıq şəkildə bildirdilər.